Salam, hər vaxtınız xeyir olsun. Bəli, Beynəlxalq Astronavtika Kongresinin 3-cü günündəyik hal-hazırda. Bu kongresə gələn qonaqlar mərkəzə daxil olmaq üçün sıradadılar. Çünki bir qədər sonra panel sesiyalar başlayacaq. Onu da qeyd edim ki, 74-cü kongresin Bakıda keçirilməsi bir qədər də rəmzi məna daşıyır. Çünki bu 50 il əvvəl Bakı ilk dəfə bu kongresə ev sahibliyi etmişdi. 50 ildə çox şey dəyişibdi. Azərbaycan da kosmik sahədə önəmli uğurlara imza atıb. Qlobal çağırışlar və imkanlar kosmosa şans verək mövzusunda deməli, keçirilən kongres kosmik sənayenin gələcəyini formalaşdıran yeni ideyalar və qabaqçıl həllərlə bağlı fikir mübadiləsi üçün açıq platforma hesab edilir və burada 100-dən çox ölkədən 5000-ə yaxın iştirakçı var və həmin ölkələr üçün bir stend də yaradılıbdır ki, pavilyon da yaradılıb ki, onlar öz kosmik sənayesi belə deyək, məhsullarını orada nümayiş etdirirlər. Az önce də qeyd etdiyim kimi bir qədər sonra burada panel sesiyalar başlayacaq. Hələlik isə mənim çatdırmaq istədiyim informasiyalar bunlar idi. Məndən bu qədər, söz yenidən sizdədir.